Şaxta köşkü əvvəl dayandığımız yerdə idi və burada olması avtonəqət vasitələrinin hərəkətinə ciddi maniyyə yaradırdı. İndi isə Şaxta köşkü yoldan 22 metr kənarlaşdırılıb və nəticədə ərazidə hərəkət intensivləşib. Şaxta lüləsinin aşağı gövdəsi gücləndirilib, korroziyadan təmizlənib, rənglənib. Burada daimi ayaqaltılar sökülərək daha davamlı və uzunömürlü materiallardan hazırlanıb. Şaxtalar Bakı metropolitenin stansiyaları qədər əhəmiyyətli infrastrukturlarından biridir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin yaxından iştirakı ilə Şaxta lüləsinin kənara çəkildi. Rabitə sisteminin də tamamilə yenilənməsi və kabellərin müasir dövrün tələblərinə uyğunlaşdırılması metropolitendə həlledici əhəmiyyətə malik olan 28 may stansiyası və onun infrastrukturunun müasirləşməsi baxımından xüsusi əhəmiyyət kəsb edir. 1967-ci ildən metropoliten xəttlərinə xidmət göstərən yüksək gərginlikli elektrik kabelləri də ilk dəfədəki yenisi ilə əvəzlənib. Bu şaxtanın üstünlüyü həm də ondan ibarətdir ki, buradan digər tunellərə və şaxtalara keçid də mümkündür. Eyni zamanda metropoliten üçün xüsusi əhəmiyyət kəsb edən elektrik təchizatı, həmçinin qatarların hərəkətinin tənzim olunmasında işıqlandırma və kabel sistemi də yenidən qurulub. Təmir işlərindən sonra ərazidə abadlıq işləri aparılıb, yeni yerüstü örtük təbəqəsi yaradılıb. Ərazinin təbii təsirlərdən, həmçinin yağıntılardan mühafizəsi, yağış sularının yönləndirilməsi məqsədi ilə tədbirlər görülüb. Samir Oruc, Qəhrəman Məmmədov, Xəbərlər.